181 nömrəli tam orta məktəbdə Bakı Şəhər İcra Hakimiyyətinin tapşırığı ilə Heydər Əliyev və Azərbaycan tarixi mövzusunda yazılmış referat müsabiqəsinin rayon mərhələsi keçirildi. Tədbirdə Bakı Şəhər İcra Hakimiyyətinin İctimai-Siyasi, Humanitar Məsələlər və Dini Qurumlarla İş Şöbəsinin müdiri Elmin İmanov, şöbənin baş məsləhətçisi Fərhad Ələsgərov, Xəzər rayon İcra Hakimiyyətinin İctimai-Siyasi, Humanitar Məsələlər və Dini Qurumlarla İş Şöbəsinin müdiri Gülbala Qurbanov, rayon mərhələsinə keçən 92, 124, 156, 256, 218, 234, 262 nömrəli məktəblərin rəhbərləri, tarix müəllimləri və şagirdləri, referatların yoxlanmasında iştirak edən 125, 156 və 181 nömrəli tam orta məktəblərin tarix müəllimləri iştirak edirdilər. İclası giriş sözü ilə Xəzər rayon İcra Hakimiyyətinin şöbə müdiri Gülbala Qurbanov açaraq, rayon İcra Hakimiyyətinə təqdim olunmuş referatlar haqqında məlumatları çatdırdı və sözü referatların dinlənilməsi üçün şagirdlərə verdi. İclas boyunca adları çəkilən məktəblərin şagirdləri seçilən mövzu ətrafında yazdıqları referatları oxudular. Sonra müsabiqədə iştirak edən tarix müəllimləri şagirdlərin hazırladığı referatlar barədə fikirlərini səsləndirdilər. Daha sonra 156 nömrəli məktəbin direktoru Maqsud Heydərov və 281 nömrəli məktəbin direktoru Əbülfət Bağırov çıxışlarında şagirdlərin mövzulara yaradıcı yanaşaraq tariximizin qaranlıq səhifələrini açmaqla ortalığa gözəl iş qoyduqlarını vurğuladılar və növbəti müsabiqələrdə onlara uğurlar arzuladılar. Sonda Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdiri Elmin İmanov çıxışında şagirdlərin gənc yaşında mövzular ətrafında apardıqları tədqiqatların onlar üçün gələcək həyatda böyük elmi işlərin cığırı olacağını və belə işlərlə onların gələcəyin böyük ziyalılarına çevriləcəyini bildirdi. Müsabiqənin nəticəsinə görə 5 mövzunu əhatə edən 8 referat işindən 5-i növbəti tur üçün qəbul olundu.